astrologiya ən çox astronomiya ilə, onların hər ikisi isə riyaziyyatla sıx bağlıdır. Astronomiya səmanı seyr etməklə, riyaziyyat səma cisimlərinin fəzada hərəkətlərini hesablamaqla məşğul olur. Astrologiya isə bu hesablamaları tədqiq etməyə çalışır. Təxminən 2000 il ərzində astronom və astroloq riyaziyyat sözünə təxmini sinonim kimi qəbul edilirdi. Yalnız 17-18-ci əsrlərdə astrologiya sırf okkult, yəni gizli bir elm kimi qəbul edildi ki, buna da mistik əhval-ruhiyyəli insanlar inanırdı. Bu nöqtəyə nəzərin yaranması ən çox Newton fizikasının vüsəti ilə bağlı oldu ki, bunların da çərçivəsində astroloji təsir izah edilə bilmirdi. Amma izahatların olmaması hələ astrologiyanın yalan olması demək deyil. Ola bilər ki, elmi tərəqqi gələcəkdə astroloji terminlərin qiymətini verə bilsin. Elm tərəfindən astrologiyaya qarşı yaranmış maraq imkan verir ki, orta əsr əlkimiyası kimya elmini yaratdığı kimi qədim ulduz elmi olan astrologiyada tam hüquqlu elmi nəzəriyyə olsun.